Şənbə günüdür. Bilirəm ki, indi hamınız ekran qarşısına əyləşmisiniz və gözləyirsiniz ki, mən anayam verilişi nə vaxt başlayır? Başlayıb. Bəli, biz buradayıq. Salam, hər vaxtınız xeyir. Özünüzü necə hiss edirsiniz? Bir həkim kimi yanaşdım. Niyə? Çünki bugün də bizim çox maraqlı mövzumuz var və çox peşəkar doktorlarımız bugün bizim qonağımızdır, bizim ailəmizin qonağıdır. Hamını sağlamlığa dəvət edirəm. Niyə dəvət edirəm? Çünki bəzən insanlar öz sağlamlıqlarına qarşı laqeyd olurlar. Laqeyd olmayın mənim əzizlərim. Ondan gözəl nemət yoxdur həyatda. Yemək də yeyirik, gedir. Geyim də alırıq, köhnəlir, dəbdən düşür. Amma sağlamlığı nə ala bilirik, nə tulluya bilirik. Onu bərpa etmək də bəzən heç mümkün olmur. Lakin bunu qorumaq axı olar. Özümüz də bacarmasaq, peşəkar həkimlərin sayəsində, onların köməkliyi ilə həmişə özümüzü, belə deyək də, gümrah hiss etməyi bacarırıq, özümüzü cilovlamağı bacarırıq. Və bugün çox maraqlı bir mövzuda, mövzunun ətrafında biz söhbət aparacaq. Yenə də gül balalarımıza həsr edirik. Uşaqlar bizim gələcəyimizdir. Bu deviz artıq illərdir ki, bizim qulağımızda sırğı olub, elə mən uşaq dövründən indiki dövrə qədər. Bu sözləri biz daima işlədirik. Amma uşaqları qoruya bilirikmi? Onların sağlamlığına qarşı bəzən laqeyd oluruq. Bəli, elə ki, mən qarışıq. Bəzən ötəri yanaşırıq uşaqların sağlamlığına. Olmayaq, mən anayam verilişi elə həm şəhərdə, həm bölgələrimizdə yaşayan insanlar üçün sırf marifləndirici bir verilişdir. Bugün şəkərli diabetdən danışacaq. Uşaqların erkən yaşda bu xəstəliyə düçar olması, bəzən görürsünüz ki, uşaqlarda bir də görürsünüz, zob əmələ gəlir, uşaq ara, zob ara, şəkər ara, uşaq ara. Dəri zövrəvi xəstəliklərdən danışacaq, hansı ki, erkən yaşda uşaqlar bax, bu bəladan da əziyyət çəkirlər və bəzən valideynlər çox vaxt o allergik prosedurlara qarşı bir laqeydlik hiss edirlər. İstəmirəm belə olaq. Anaları maraqlandıran ən vacib suallara cavab. Əsas səbəb genetikadır. Şəkər elə bir xəstəlikdir ki, ancaq özünü sevir. Ağır bir xəstəlikdir, çox geniş yayılıb. Anadan keçə bilərmi? İrsin meyilliyi qeyd eləmək lazımdır. İnsulin çatışmazlığı yaranır. Bilmədiyimiz həqiqətlər. Bu pivəzlərin verdiyi aşırı həssasiyyətdir. Yoxdur gənə. Zanaqların səbəbi gənə deyil. Şəkər xəstəsinə çevrilir. Bəzən kisim yerdə müalicə eləmək olur. Birazdan. Həkimləri dəvət etmişik, çox peşəkar insanlardır, istəyirəm təqdim edim. Mənim yanımda əyləşən bizim xəyam doktorumuz, bizim dostumuz, bir dəfə də xəyam doktor bizim efirimizə qonaq oldu, amma xəyam doktor elə getdi ki, dayı onu tapa bilmədik, bilmirəm niyə, amma zənglər çox oldu və çoxlu suallar ünvanlandı, elə bugün sizin o suallarınızı ünvanlayacağım. Xəyam Eyvazov, həkim endokrinoloq. Xoş gəlmişsiniz, doktor. Necəsiniz? Özünüz necəsiniz? Yaxşısınız? Siz özünüz yaxşı olanda pasiyentlər də gərək yaxşı olsun. Elə mi? Təbii ki. Və çox belə pozitiv bir insan içəri girdi. Belə özünün o gülər üzlüyü ilə, o belə desək də haykü ilə, mən sevirəm elə insanları. Kazımov Araz. Araz doktor, dermatologdur və tibb üzrə fəlsəfə doktorudur. Düz təqdim etdim sizi, doktor. Xoş gəlmişsiniz. Necə, xoş siz necəsiniz? Yaxşıyam. Həmişə yaxşı olun, həmişə yaxşı olun. Başlayırıq. Başlayaq elə uşaqlarımızın o ilk öncə. Mən o həmişə deyirəm, uşaqlar istəyirəm sağlam olsun, o pis xəstəliklərdən uzaq olsun. Adamın ürəyi ağrıyır, uşaq nə bilim, xərçəng olandı, uşaq şəkərli diabet olandı. Uşaq nə bilir, bütün bu əzab əziyyət nədir? Doktor, niyə bizim uşaqlarımızda şəkərli diabet, bax bu xəstəlik erkən yaşdan tuturlar? Nədir səbəb, nədir axı? Şəkərli diabet xəstəliyi adətən uşaqlarda olan növünə, yəni birinci tip, dediyimiz şəkərli diabetin sıx rast gəlinən iki tipi var, bir də nadir formaları var. Bugün uşaqlarda ən sıx gördüyümüz birinci tip dediyimiz şəkərli diabet xəstəliyidir. Nədir birinci tip? Birinci tip dediyimiz xəstələrimiz də, biraz izləyicilərimiz də anlasınlar, adətən insulindən asılı forma. Yəni bu xəstələrdə bədəndə olan şəkəri həzmi üçün, parçalanması üçün olan bir hormonumuz var, insulin hormonu. Aha. Bunun mütləq çatışmamazlığı yaranır. Ana bətnindən çatışmazlıq yarana bilərmi? Ana bətnindən deməyək, doğuşdan sonra müəyyən faktorlar var. Burada genetik faktorların da rolu var. Ətraf mühitdə keçirdiyi bəzi infeksiyaların rolu var. Hətta infeksiyaların? Bəli.
bunun hesabına mədəaltı vəzində yaranan insulin artıq yaranmaz hala gəlmiş olur. İnsulin çatışmazlığı yaranır. Yəni bunun hesabına da xəstə şəkər xəstəsinə çevrilir. Normalda bilirsiniz qandakı şəkərin parçalanması üçün bizə insulin lazımdır. Gəlin bir şey deyək biz valideynlərə. Bax dediniz infeksiyalar. Mən də bir ana kimi mən hansı o infeksiyalardan qorumalıyam uşağımı? Nədir o? Bu gündəlik həyatda uşaq xəstələndi, qrip oldu, belə burnu axdı, öskürdü. Bu tip infeksiyalar deyil. Xüsusi qrup infeksiyalar var ki, bunlar mədəaltı vəzi hüceyrələrini zədələyib keçirə bilər. Bəzi nadir görsənən, misalən, sistemik virus kimi infeksiyalar. Bunlar, amma gündəlik uşağa soyuq oldu, öskürdü, yəni bunun üçün yəni ona, deyil. Amma soyuq oldu, öskürdün də belə yan etməyək də, o da əlbəttə hansısa bir xəstəliyin bir növrəsini qoyur. Doktor, əgər ana şəkərli diabetlisə və hamilədir və uşaq dünyaya gətirirsə, anadan keçə bilərmi o uşağa, bax, o xəstəlik? Belə bir şey, yəni anadan uşağa keçən, yəni dölə keçən, ana, belə deyək də, cift yolundan, qan yolundan keçən bir qrup xəstəlik var. Şəkər xəstəliyi bu xəstəliklərdən deyildir. Deyildir. Amma ana şəkər xəstəsidirsə, döl şəkər xəstəliyi olma baxımından deyil, digər baxımından çox riskli sayılır. Aha. İnkişafı zəif ola bilər, ürək qanama sistemi doğru inkişaf eləməz, ağciyər sistemi yaxşı inkişaf eləməz. Hətta ana bətnində belə ölü doğumlara qədər risk var, kifayət qədər riskli bir şeydir. Aha, əziz hamilə xanımlarımız, əziz gələcəkdə ana olan qadınlarımız diqqətli qulaq asın, çünki bəzən bizim xanımlarımız ailə qurdum, ərə getdim, tez hamilə qalmalıyam, uşaq dünyaya gətirməliyəm, qaynanam danışar, anam danışar. Bunu etməyin, bir özünüzü yaxşı müayinə edin ki, sonraki o fəsadlar olur, onda da nə ana düşəcək, nə qaynana düşəcək. Ancaq ata, ana, sırf ana əziyyət çəkəcəksiniz, bir də uşaqlar. İstəmirəm ki, balalarımız əziyyət çəksin, istəyirəm uşaqlarımız sağlam olsun. Şəkərli diabet, dediniz ki, onların müxtəlif növləri var və uşaqlarda da sadaladınız ki, nədir, necədir? İnsulin çatışmazlığı, yəni körpə ikən neçə yaşından uşaq insulinə keçə bilər, yoxsa onun tabletlər vasitəsilə bunun qarşısı almaq mümkündür? Bunu çox gözəl qeyd elədiniz. Əgər bir xəstədə, qeydək, bugün uşaqlardakı şəkərli diabetdən danışırıq. Uşaq yaşda rast gəlinən şəkərli diabet xəstəliyi adətən birinci tip olur. Yəni, insulindən asılı forma. Yəni, bu xəstəlik aşkarlandığı andan itibaran bu xəstənin insulin alması vacib şərtdir, vacibdir. Həyatı göstərişdir. Və sona qədər yoxsa? Yəni, təbii ki, həyatın sonuna qədər insulin alması şərtdir. Yəni, bunu təəssüf hissi ilə qeyd edirik valideynlərə. Təbii ki, ilk eşidəndə biraz normal qarşılanmır. Amma önəmli nöqtə nədir? Xəstələr bəzən bu diaqnozu təbii hal olaraq qəbullənmək istəmirlər. Bəlkə dərman müalicəsi, tablet müalicəsi eləyək. Bu, tamamilə ciddi bir yanlışdır. Uşağın həyatı riski var. Yəni, tamamilə çox-çox ciddi bir şeydir. Birbaşa insulin müalicəsi başlanmalıdır, yəni şərtdir. Olmazsa həyatı riski var. Hətta necə deyək, bir günə, iki günə, yəni günlərin belə önəmi var. Çünki bu xəstələr adətən təsadüfən aşkarlanmır. Xəstələr adətən koma halında diaqnoz qoyulur. Birbaşa koma ilə müraciət olunur. Bu laf döndü doktor. Talsimiya kimi elə bir ki, ömrün axırına kimi mütləq bu qan vurulmalıdır belə uşaqlara. Bu da həmin bir şey, asıllıq insulindən. Burada bir nöqtə nədir? Təbii, şəkərli diabet xəstəliyi ağır bir xəstəlikdir. Çox geniş yayılıb, ciddi dərəcədə ağırlaşmalar var. Amma xəstənin yekəri qədər maarifləndirirsə, təbii uşaq olduğu üçün anasından söhbət gedir burada. Həyat tərzi bir dəyişkənliyi etmək gündəmə gəlir. Ana və ilərdə də uşaq böyüdükcə özü də alışır buna. Alışdıqca qan şəkərlərini daha rahatlıqla kontrol almaq mümkündür. Əgər bu kontrol əmələ gəlirsə, yəni qan şəkərlərini stabil bir vəziyyətdə saxlanırsa, digər yaşlarından bir fərq olmur onun, normal həyatına devam edir. İndi bir dəqiqə, bir dəqiqə. Şəkər elə bir xəstəlikdir ki, ancaq özünü sevir. Digər xəstəliklərlə düşməndir. Yəni, mən rastlaşmışam buna, anam o xəstəliyi keçirdiyi üçün qara ciyər, digər, hamısı orqanlar sıradan çıxdı. Söhbət bundan gedir. İnsulin asıllığı, əgər o preparatı ki, qəbul etdi uşaq, digər axı, orqanları zədələmək şansı var, bu uşaq axı zədələnir digər orqanlar. Bunun qarşısını necə alaq? Gözəl bir nöqtəyə toxundunuz. Fürsətdən istifadə edib nəyi qeyd eləmək istəyim? Xəstələrimiz bəzən, bu həm uşaqlar üçün, yəni tip 1-lər, bir də insulindən asılı olmayan tip 2 xəstələr üçün keçərlidir. Xəstələr hər zaman bunu belə anlayırlar. İnsulin başlandı, insulin başladıqdan sonra qaraciyər sıradan çıxdı, böyrəyə sıradan çıxdı.
Baxın, insulin dediyimiz bir şey normalda insan orqanizmində sintez olunan bir hormondur şəkər parçalamaq üçün. Hər hansı bir səbəbdən deyək ki, insulin çatışmazlığı oldu, şəkər xəstəliyi yarandı. Bu zaman nə edirik biz? Kənardan insulin veririk. Yəni, qıraqdan verdiyimiz insulinin digər orqan sistemlərə heç bir mənfi təsiri yoxdur. Tam tərsi, insulin verməklə biz şəkərləri kontrol altına alırıq və ilərdə yarana biləcək ağırlaşmaların qarşısını almış oluruq. Yox, əgər bir xəstədə bir ağırlaşma yaranıbsa, bunun insulinlə heç əlaqəsi yoxdur. Sadəcə şəkər müalicəsi doğru getmədiyi üçün qan şəkəri uzun müddət yüksək səviyyədə qalıb və bunun nəticəsində orqanlar zədələnmiş hala gəlir. Bunun xəstələr yanlış anlamasın. Bəzən insulin müalicəsindən imtina edirlər ki, bu başqa bir yerimə zərərdir. Dərmanları yenə də qeyd edərək hər zaman bir dərman təyin edincə dərmanın faydası, zərərini təbii ki, düşünüb yazırıq. Yəni, qan şəkərlərinin yüksəkdə qalması daha çox zərərlidir. Nəinki istifadə elədiyimiz dərmanların əlavə təsirləri. Mən hərdən deyirəm ki, insan orqanizmi bir laboratoriyadır. Müxtəlif elə bir ki, o preparatlar çıxır, hər dəfə doktorlar yazır. Mən onları da valla qınamıram. Məsəl üçün, yeni preparatlar da mütləq o da sınaqdan keçirilməlidir. Harada? Xəstənin üzərində. İndi mənfi təsiri də olur müsbət, amma mən arzulayıram ki, müsbətə doğru getsin və bəzən də o orqanizmdə hormon pozuntuları gətirir, çıxardır nəyə? Səpkilərə. Simamızda, dərimizdə, nə bilim, gəlir müxtəlif allergik xəstəliklərə səbəb olur. Allergiya mən deyərdim ki, bəladır. Hə, doktor, araz doktor. Mən onu elə hesab edirəm. Bəzən, məsəl üçün, mənim özüm günəş dəysə mənim dərimə, inanırım ki, mən ölərəm də. Mən parça-parça səpəcəm. Mən onun dərdindən dənizə getmirəm. Yəni, bu da mənim bir dərdimdir. Ona görə də özümü həmişə günəşdən qoruyuram. Müxtəlif cür allergiyalar var. Yeməkdən olur, günəşdən olur, qidadan olur, nə bilim, sudan olur, nədən. Ümumiyyətlə, bunun bax, bu kökü nədədir? Nədən yaranır bu xəstəlik? Siz başlayanda səpki kimi qeyd elədiniz. Mən birinci ona aydınlıq gətirmək istəyirəm ki, səpki dedikdə dermatologiyada 2500-dən 3000 arası nazologiyalar var, yəni xəstəliklər var. Bunların hamısı birlikdə, hamısının adına biz səpki deyirik. Səpki deyirik. Yəni bunları bir-birindən diferensiasiya eləmək, yəni bir-birindən ayırd eləmək kifayət qədər mürəkkəb bir məsələdir. Bunların içərisində təbii ki, allergik mənşəli səpkilər də var. Hormonal disbalans fonunda əmələ gələn səpkilər də var. Səbəbi mənşəyi bəlli olmayan, yaranma səbəbi bəlli olmayan kifayət qədər çoxlu xəstəliklər, müxtəlif səpkilər, sindromlar və s. var və bunların hamısından dermatologiya elmi məşğul olur və dermatologiya elmi öyrənir və müalicə edir. Bunların içərisində ayrıca siz allergik səpkiləri qeyd elədiniz. Müxtəlif dərman vasitələrinə, müxtəlif fiziki amillərə, kimyəvi amillərə, qıda məhsullarına qarşı dərdə səpkilər əmələ gələ bilər, allergik səpkilər əmələ gələ bilər. Burada çox faktorun adını qeyd eləmək olar. İlk növbədə irsi meyilliyi qeyd eləmək lazımdır. Dəhşətdir. Bütün xəstəliklər hamısı irsi, genetik. Bunu məsəl üçün araşdırmaq lazımdır. Təəssüflər olsun ki, bu bir reallıqdır. Allergik səpkiləri bir kənara qoyub başqa bir məsələyə toxunmaq istəyirəm. Yeniyetmə və gənclərin üzərində olan sızanaqlardan qısaca danışmaq istəyirəm. Lazım olsa genişdə danışarıq. Müraciət edən pasiyentlər ilk növbədə səbəblə maraqlanırlar. Bu məsələ ilə bağlı cəmiyyətdə çoxlu yanlış stereotiplər var. Bu haqda biz başqa bir işlərdə də həmişə dönə-dönə danışırıq, vurğulayırıq ki, insanlar cəhalətin, yanlış müalicələrin qurbanı olmasınlar. Pasiyentlərin ən çox verdiyi sual bir kök sözü soruşurlar həmişə. Kökü. Hamını, hər şeyin kökü maraqlandırır. Gen dediniz, biz də soruşuruq kökü. Kök maraqlandırır. Müxtəlif versiyalar var ki, onlar oturub insanların beynində, nə bilim, gənə düşüb üzər, nə bilim, lambliya belə gəldi. Ondan sonra başqa fiziki faktorlar, qaraciyyərlə, qıda ilə bağlılığı. Biz genetikadan danışanda pasiyentlər həm bir qədər təəccüblənirlər, həm bir qədər anlaşılmazlıqla qarşılayırlar. Amma eyni zamanda sonda da razılaşırlar. Yəni, demək olar ki, pasiyentlərimizin əksəriyyətində dediyimiz söz bu olur ki, burada əsas səbəb genetikadır. Yəni, xırdalasaq üzdə, sinədə, kürəkdə olan pivəzlərinin qanda əksər halada miqdarı norma daxilində çıxan hormonlara, cinsiyyət hormonlarının miqdarında olan dəyişikliklərə qarşı bu pivəzlərin verdiyi aşırı həssasiyyətdir. O aşırı həssasiyyətin səbəbi irsiyyətdir. Bu cümləni pasiyentlər
qəbul etmir. Qəbul eləmirlər. Bəzən başa da düşmürlər. Amma sonra deyəndə ki, sizin atanızın, ananızın və yaxud onların bacı-qardaşlarının üzündə, cavan yaşda, siz yaşda olanda sanaqlar olub, o faktı təsdiq edirlər. Bəzən... Yox, əgər olmayıbsa? Demək olar ki, o hal müşahidə olunmur. Müşahidə olunmur. Yəni, valideynlə gəlibsə, valideyn də özü təsdiq edir. Bəzən valideynlə gələndə valideynin üzündə sanaqlar artıq qalmış olur. Aha. Məsələn, 17-18 yaşda xanımdır, yanda da 41-42 yaşda valideynidir, 41-42 yaş. Və cavanlıq, artıq izləri qalıb, hə? İzləri yoxsa özü sanaqın var. Özü də var. Bəs o dedizi ki... Bəzən ikisini bir yerdə müalicə eləmək olur. Hətta belə, hətta belə. doktor, olur ki, dediz ki, gənə var, nə bilim, nə, o yəni yoxdur dəridə. Məsəl üçün, kosmetoloqlar deyirlər ki, məsəl üçün, gənə var, gülməyin, doktor gülməyin, mənə bir anladı. Niyə? Çünki bizim çox tanınmış, məsəl üçün, insanlar var ki, müğənnilərimiz, aktyorlarımız, ondan əzab çəkirlər, o qədər yazıqlar, məsəl üçün, tonal kremlə, qrimlərlə üzlərini örtürlər, çünki ünsiyyət qururlar insanlarla. Mən istəyirəm, bilim ki, hətta biz onlarla görüşürük, öpüşürük, salamlaşırıq, hətta mən ehtiyat edirəm ki, onda deyirlər, axı, gənə var, keçər mənə. Siz mən istəyirəm, buna da aydınlıq gətirəsiniz. Azərbaycanda olan işini bilən mütəxəssislər, dermatolog mütəxəssislər illərdir ki, bu stereotipi cəmiyyətdə qırmağa çalışırlar. Yoxdur gənə. Həmin o üzdə olan zanaqların səbəbi gənə deyil. Yoxsa zanaqlardan getmir. Doktor, gənə var ya yox, ə yox. Var. Var, bəs mən bunu istəyirəm də bilim. Amma qalan sadlanış ilən heç biri həmin o görüntüyə uyğun deyil. Deyil. Yəni, bizim üzümüzdən gedib laboratoriyada analiz versək, oradan gənə də çıxa bilər, stafilokok da çıxa bilər, streptokok da. Bağırsaq çöpü belə aşkar oluna bilər, göbələk də aşkar oluna bilər. Bəli, şərait var, pasientin üzü xəstədir, üzünün pivəzləri xəstədir və şərait yarandığı üçün hər bir yerdə, bu masanın üzərində, bizim əlimizin üzərində, bu nəlbəkin üzərində də olan bakteriyalar düşüb, orada inkişaf eləyib, özləri üçün necədirlər, şərait qururlar. Özünüzdə müşahidə etmirsiniz ümumiyyətlə hansısa bir allergik göstəricilər? Yəni şərti patogen deyirlər tibdə buna. Özünüzdə patogen. Bir doktor kimi. Özünüzdə hansısa bir problem olub, məsəl üçün özünüzdə sızanaqlar. Özünüz özünüzü müalicə etmirsiniz, yoxsa siz də kiməsə müraciət etmirsiniz? Yoxsa özünüzü artıq bildiyiniz üçün, bir həkim olduğunuz üçün özünüz müalicə etmirsiniz? Mən sizə cavab vermək istəyirəm. Hə. Yeniyetməlik dövründə olub. Aha. Və o zaman indiki müalicə vasitələri tam olaraq bizim cəmiyyətimizdə olmadığı üçün yəni tipdə olmadığı üçün yeni müalicə metodikaları, o zaman müalicələr uğursuzluqla nəticələnir. Hətta, Yəni, hal-hazırda olan yanaşmalar hələ də tam olaraq bütün dermatoloji camiyəni əhatə eləmir. Yeniliklər var, yeni müalicə protokolları var və onları tam Azərbaycan dermatologiyasına necə deyirlər, 30 durmaq lazımdır. Lazımdır. Şəkər xəstələrində ümumiyyətlə, bax, elə dermatoloji bir əlaqəndirmə edək. Doktor, hansısa bir, belə desək də, səpkilər əmələ gələ bilərmi o insulindən, orqanizmdə dəyişikliklər, xüsusən yenə də mən elə balacaları tuturam nəzərdə. Ola bilərmi belə bir şey? Səpkilərlə bağlı nəyə qeyd edək? Təbii ki, bütün dərman vasitələrinə allergik reaksiya ola bildiyi kimi, insulinə də allergik reaksiya ola bilər. Ola bilər. İnsulin preparatları adətən bir normal insan insulini dediyimiz bir qrup insanlar var, bir də analog insulinlər var, yeni gen mühəndisliyi nəticəsində alınan, yeni daha çox istifadə olunan insulinlər. Bunların hər ikisinə də allergik reaksiya olmuş ola bilər. Tipik bir allergik səpkilərdən müraciət edirlər. Bəzən xəstələr illərlə istifadə edir, bir dönəm sonra artıq allergiya yaranır istifadə edir. O zaman insulin preparatları dəyişdirilir. Dəyişir. Bəzən görürsünüz ki, siz mən nəyə fikir vermişəm. Məsəl üçün, həkim belə desə də təyin edir ki, o dozaları nə qədər olur ki? Məsəl üçün, o baxır xəstənin şəkərinin miqdarına ki, insulin. Hər öyündə yediyi yeməyin miqdarına. Yeməyin miqdarına. Hə, məsəl üçün, siz bir rəqəm deyin də, mən onu bilmirəm. Məsəl üçün, 5 vahid deyək. 5 vahid deyək. Tutalım ki, 5 vahid yox. Xəstə deyir ki, bəlkə mən yaxşı olaram, daha yaxşı olaram, 7 vahid vururam. Bax, bunu istəyirəm ki, bir aydınlıq gətirərsiniz, çünki elə hadisələr çox olur ki, qoy çox vururam, bəlkə daha yaxşı olaram. Bax, bunu burada iki nüans var, həm çox vururam, həm az vururam. Az vururam da var. Bax, bu yaxınlarda bir xəstəyə danışdıq, anası qeyd edir. Biz hər zaman alışıq deyir, qoy ölbədən öyrəşməsin, hər zaman normadan az vuruq. Demək, insulin vurulması yenə tip 1-lər üçün danışırıq, yəni mütləq insulin çatışması. Yediyi qidanın tərkibində olan karbohidrata görə hesablanır. Yəni onlar
xüsusi qayda ilə, dietoloq nəzarəti ilə çörək vahidləri dediyimiz, yəni 15 qram karbohidrat hesabı hesablanaraq. Yəni yeməlidir çörək? Yeməlidir təbii ki. Mütləqdir. Yəni normal... Ağ çörək yoxsa qara çörək? Qara çörəyi daha çox məsləhət görürük. Yediyi normal doyuzdurucu şəkildə, doya biləcək şəkildə qida yeyir və qidasında deyək ki, boş qapda olan qidalar üçün, onu parçalamaq üçün nə qədər insulin lazımdır, bunu xəstəyə xüsusi qaydalarından öyrədilir ki, məsələn, burada deyək ki, bugün bir dilim çörək yedin, yanında biraz pendir oldu, biraz düyü oldu, bunları hesablayır, təqvini bugün üçün 5 vahid insulin kifayət edir. Ay, doktor, çox çətin deyə ona nəzarət etmək, insan hər bir şey yemək istəyir. Məsəl üçün, az yaşlı uşaqdır, mən necə deyim ki, sən bunu piçeniyadır da, şirin bir şeydir, hə? Mən necə deyim ki, bunu yemə? Bax, təbii, onu yəni, yemək istəyir axı. Problem oradan qaynaqlanır. Yəni, şəkər, diabet insanın həyat tərzi dəyişməsi məcburiyyətindədir. Axı, uşağa necə anladaq biz, hə, doktor? O zaman yük valideynlərin üzərinə düşür, təbii ki, uşaqlar. Çox başlanışda uşaq 7 yaşa çatana qədər, özünü anlayana qədər, xəstəliyini anlayana qədər, təbii ki, yük valideynin üzərinə düşür, sıx-sıx qan şəkər kontrolu olunması. Bunlar... Aha, kontroldan getdik. Əziz valideynlər, adətən, məsəl üçün, uşaqları aparırıq poliklinikaya, qeydiyyatdan keçirlər və poliklinikada həkimlər deyəndə ki, gətirin uşağı müayinəyə tutalım bir aydan sonra, iki aydan sonra, siz mütləq aparın. Niyə? Baxırsınız ki, deyirsiniz, əşi, mənim uşağımda nə var? Sağlam uşaq da öskürmür, burnu axmır, qızdırması yoxdur. Xeyr, mütləq qan analizi alınmalıdır, şəkər yoxlanmalıdır, mütləq uşaqları nəzarətdə saxlayın. Niyə deyirəm, doktor? Bax, neçə yaşda artıq təyin etmək olur. Siz dediniz ki, çox erkən yaşda təyin etmək olar ki, bu uşaq şəkərli diabetdir. Yəni, erkən necə elə, doğuşda 2 günü, 3 günü uşağı təyin etmək olurmu onu, yoxsa necə, doktor? Bu xəstəlik, yəni tip bir xəstəlik çox erkən yaşda, yəni bir neçə aylıqkən də rast gəlinə bilər. Necə bir özə verə bilər bir iki aylıq uşaqda? Bu xəstəlik adətən koma ilə özünü göstərər. Komaya düşər körpə uşaq. Adətən elə olur, tip birlərin diagnozu ya xəstə ciddi dərəcədə arıqlama olur, yaşlı-başlı və həddindən çox su içmələr, halsızlıq, yorğunluq, ürək bulanma, qusma, sonra xəstə komaya düşmək. Bu şəkildə müraciət edir. Adətən xəstələr koma ilə müraciət edir, tip 1-lər. Bəzən 7 yaşlarda, ədəbiyyatda çox nadir də olsa, 50-li, 60-lı, 70 yaşında belə birinci tip şəkərli diabet xəstəsi rast gəlmək belə mümkündür. Amma adətən daha çox 20 yaşın altında qarşılaşırıq, yəni tip 1-lərlə. Aha, əslində nə yemək olmaz? Hansı ki, məsəl üçün, dediniz, çörək də yemək olar. Əslində bu şəkəri, bu insulini, belə desək də, orqanizmdə o oyadan, onu o xəstəliyi, belə desək də, lap baş qaldırmasına hansı qida əsas faktordur ki, o qətiyyən olmaz? İnsulinin çatışmazlığına səbəb olacaq tip 1-lər üçün deyirik. Elə bir qida aməlimiz yoxdur. Yox. Məsələn, bu qidanı yemiyək, biz şəkərli diabet olmayacaq tip 1-lər üçün. Tip 1-dən tip 2 hər dəfə vurğulayırıq, biraz fərqlidir. Bugün tip 1-lərdən daha çox danışdıq. Tip 1-lər üçün elə bir qida aməli yoxdur. Amma tip 1 bir xəstə, yəni insulindən asılı bir diabet xəstəsi, hansı qidalardan daha az istifadə eləsin? Biz ona deyirik, glisemik indeksi yüksək olan qidalar. Yəni, nədir? Ağıza qoyulduq andan, hətta birbaşa ağızdan sorulub, qan şəkərinin sürətlə yüksəldən. Misal üçün, ax çörəklə qara çörəyin fərqi budur. Sonuçta, hər ikisi karbohidratdır, hər ikisinin içərisində şəkər var. Amma ax çörək daha qısa müddətdə qan şəkərini yüksəldir, qara çörək nisbətən yavaş sürətlə yüksəldir. Və orqanizm onu parçalamağa vaxt tapır. Belə deyək də, ağ ondan qara onun fərqi budur. Məsələn, bir tort olsun, bunun glisemik indeksi çox yüksəkdir. Əlbəttə. Meyvə şirəsi olsun. Meyvənin özünü yeyək, bir də təbii meyvə, çəkək şirəsini çək. Yəni, burada glisemik indeksi nə demək? Qandakı şəkərini nə qədər sürətlə yüksəldir. Yəni, şirə daha tez. Şirə, bəli. Meyvənin özünü yeyə bilər, qabaqlı şəkildə qeyd edilir, qabıq olsun, lifi olsun içəri. Amma şirəsin, sonuçta bir meyvənin eyni şirəsini içsə, bu qan şəkərini daha sürətlə yüksəldir. Yəni, bu tip qidalardan biraz çəkinməsini tövsiyə edirəm. Araz doktor özümü tuturam və deyirəm, doktor, olur ki sizdə, məsəl üçün, pasientlər gələn kimi siz soruşursunuz da, yəni ki, hansı xəstəlikləri keçirmiş, siz elə əlaqələndirək ki, tutalım, şəkəri var, nəyi var, bəzən şəkər xəstələrinə də axı, bu olar, bu olmaz, o dərman preparatları. Ümumiyyətlə, necə gedir sizdə bu müayinə prosesi? Dermatologiyada birinci müayinə vizual baxışdan başlayır. Vizual baxışdan başlayır. Pasient şikayətlərini deyir. İlk öncə şikayətləri soruşulur. Şikayətləri dinləndikdən sonra
dəridə əgər səpkilərlə müraciət edibsə, nəyə görə əgər qoydum, ola bilər saç dökülməsinə müraciət edib, baxan da bilinmir. Dəridə səpkilərlə müraciət edibsə, səpkilər müayinə olunur. Səpkiləri biz baxırıq. Dermatoloqun adi insandan baxışın fərqi ondan ibarət ki, biz təkcə baxmalıyıq, biz həm də görməliyik. Yəni, pasiyent hesab edir ki, biz sadəcə baxırıq, amma biz baxanda görürsünüz. Orada səpkilərin yerləşməsinə, səpkilərin qruplaşmış mı, yoxsa dağınıq mı yerləşməsinə görə, əvvəl hansı səpki, ondan sonra hansı əmələ gəlməsinə görə, rənginə görə, deməli, üzərində qabığın və yaxud qartmağın olmağına görə artıq beynimizdə ilkin bir fikir formalaşdırılır. Pasiyentdə müəyyən sualları verir. O suallar bizə beynimizdə olan ilkin fikir, yəni ilkin diaqnozu dəqiqləşdirməyə imkan verir. Bundan sonra əgər ehtiyac olarsa, biz pasiyentə əlavə müayinələrə, ya laboratoriyada instrumental müayinələrə göndəririk. Ehtiyac bilməsək, onda pasiyentə müayinələrə göndərmirik. Və diaqnoz bəllidirsə, pasiyentin müalicəsini təyin edirik. Bu məsələ mən nəyə görə əlavə vurğuladım? Ona görə ki, iki tip pasiyentlərlə rastlaşırıq. Birinci tip odur ki, onlar mütləq müayinəyə göndərilmələrini istəyirlər. Hesab edirlər ki, laborator müayinələr bütün suallara cavab verir. Analiz verəndən sonra biləcək ki, onun probleminin adı nədir. İkinci tip pasiyentlər əksinə, müayinədən imtina edirlər. Deyirlər ki, bizi ora-bura dağdaşa, belə bu formada ifadə edirlər fikirlərini salmayın və müalicəmizə yazın, gedir. Harada ki, biz mütləq hansısa müayinələrin cavabını bilməliyik. Sadə, çox sadə bir misal getirmək istəyirəm. Hər bir sıravi dermatologun praktikasından. Dəridə qəflətən əmələ gəlmiş, diametri 3, 5, 8, 10 mm olan qırmızı səpkilər yaranır. Əvvəlcə bir yerdən 1-2 element əmələ gəlir, sonra get-gedə yayılır. Qaşınma ümumiyyətlə verilmir, ya da çox az miqdarda qaşınma verir. Qısa müddət ərzində pasiyent görür ki, o bir cizgi filmində olduğu kimi bütün bədənini qırmızı belə tala-tala səpkilər bürüyüb, üzünə qədər artıq gəlib çıxıb, üzünə hələ keçmir. Çox narahat olur, gəlir müayinə üçün müraciət edir. Bu səpkilər çox rahat müalicə olunan, bəzən hətta müalicəsiz belə keçib gedə bilən Çəhrayı Dəmirovda da ola bilər. Kifayət qədər ciddi dəri zöhrəyi problemi hesab olunan sifrisdə də ola bilər. Bunları bir-birinə fərqləndirmək bəzən mümkün olmur. Bəzən pasiyent artıq birinci əczaxanaya müraciət edib, oradan hansısa mərhəmləri çəkib, xəstəliyin klinik şəklini dəyişdirmiş olur. Bu zaman diaqnoz qoymaq dermatolog üçün daha da çətinlik törədir. Bəzi belə hallarda differensiasiya aparmaq üçün biz mütləq pasiyenti laborator müayinəyə göndərib, hansı xəstəliyə daha qorxuludursa, birinci ömrədə onu inkar eləməliyik. Bir də tamaşaçılara, elə analara, atalara burdan tövsiyəm budur ki, əgər uşaqlarınızda, elə özünüzdə də hansısa bir səpki, hansısa bir allergik nəsə baş verdisə, o dəqiqə öz başınıza gedib, nə bilim, o qədər preparatlar var, biri dimidrol içir, biri nə bilim, kalsiklor sındırır içir, biri nəsə maz alır, qonşum dedi ki, bu yaxşımazdı, uşağımda olmuşdu, gedim onu çəkim. Hə, doktor, belə şeylər eləmək olmaz. Yəni, hansısa bir mazı çəkdim, o başqa bir fəsad da verə bilər axı. Bəddindən çox eləyirlər. Eləyirlər. Bəddindən çox eləyirlər. Bu məsələdə yəni, tendensiya azalmağa doğru getmir, təəssüflər olsun ki, artmağa doğru gedir. Baxmayaraq ki, sizin kanalda, digər kanallarda kifayət qədər tibbi marifləndirici verilişlər təşkil edirsiniz. Biz də öz növbəmizdə, öz əhatəmizdə çalışırıq insanları marifləndirək, amma bu tendensiya azalmağa doğru yox, artmağa doğru gedir. Əlinə gələn bir mazı, kremi, hansısa bir dənə bitkini, bitkinin suyunu, nə bilim, hansısa bir maddəni dəriyə çəkmək, ondan sonra əmələ gəlmədi və yaxud ağırlaşmayla ağırlaşdı, ondan sonra həkim müraciət etmək, bu bizdə var. Gecimiş müraciətlər bizdə doktor, var. Doktor, çiban da sizin sahəyə aiddir, yoxsa onun necə? Bizim sahədə, bəli. Niyə belə bəs biz çox fikirləşdiniz, dedim, deyim, deməyim. Çiban, ümumiyyətlə, çox ağrılı bir və iltihablı bir şeydir, xəstəlik deyək də, ona da bir xəstəlik. Bu nədən əmələ gələ bilər? Mən də bəzən deyirlər ki, məsələn, yaxşı ki, çıxdı, bütün soyuq dəymən çıxdı. O, ümumiyyətlə, yaxşıdır çıxmağı. Təbii ki, bu səhv fikirdir. Səhv fikirdir. Çıxdı, yaxşı ki, çıxdı. Yaxşı nə var çıban? Çıxmağında yaxşı bir şey görməyəm. Bəs nədir o çıban? Çıban dərinin bakterial infeksiyasıdır. Bakteriya infeksiyasıdır. Dərinin daha çox qatları prosesə cəlb olunduqda, əgər dərinin lap səthi, məsələn, tükün, divin iltaba uğruyursa, onda balaca bir irinci formasında biz onu görürük. Yox, daha bir neçə tükün divinin iltabı, onların ətrafında olan toxumalar iltab prosesi qoşulursa, o zaman fındıq böyüklükdən qoz böyüklüyünə qədər ölçüdə böyük, ağrılı, içində irin olan infiltrat izləyə bilərik. Müalicəsi təbii ki, Vişnevski maz.
Vişne sıxılmaz özü də tibbi preparatdır. İstifadə eləmək olar, ekskürtəş deyil. Amma müxtəlif əlavə fəsadlar meydana gələ bilər, başqa yerdən də çıxa bilər. Əhəmiyyətli bir orqana yaxın yerləşib, ora ağırlaşma verə bilər. Məsələn, mən bir dəqiqə burada saxlayıram, üzr istəyirəm. Heç vaxt unutmaram, yenə də öz təcrübəmdən götürürəm ki, deməli, bir yaxın bir ailə üzvümüz var idi, yəni bir yaxın bir qohum idi. Deməli, doktor, o necə olur ki, biri batdı, biri çıxdı, biri batdı, biri çıxdı, dedilər ki, bu 7 qardaşdır. 7-si də çıxandan sonra da çıxmayacaq. Mən belə şoka düşdüm, uşaq idi. Dedim, ay, Civanda 7 qardaşdır, bu necə olur? Bu nə deməkdir, doktor? Biri batdı, biri çıxdı, biri batdı. Amma əslində, mən sizə deyim, doğrudan da 7 dənə çıxandan sonra elə bir dayandı. Mən dedim, bu 7 qardaşdır. Elə hər dəfə istəyirdim ki, o sualı verim. 7 qardaş Civanlar da olur, doktor? Orqanizmdə, deməli, o çibanın və digər bakteriya infeksiyalarla, xroniki bakteriya infeksiyaları əgər müşahidə olunursa, bu zaman o bakteriyaların bir deposu olur. Aha. Deposu olanda adətən oradan hər dəfə yeni bakteriyalar qana belə deyək, ifraz olunur, dəri kontaminasiya uğrayır və onun hesabına yeni-yeni elementlər çıxıb. Ona görə də biz bu xəstələri müalicə edəndə müəyyən nahiyələri daima dezinfeksiya eləməyə məsləhət görürük. Bura aiddir büküşlər, bura aiddir nəfəs yolu, tutaq ki, burundan o hissəyə antibakterial dərmanlar təyin edirik. Bura aiddir uşaqlarda, məsələn, dırnaqlar, dırnağın sərbəst kənarı, o hissəyə biz daim diqqət yetirməyə məsləhət görürük ki, dırnaqlar tutaq ki, gödək saxlansın, ora antibakterial mərhəmlər və yaxud məhlullar istifadə olunsun ki, bakteriya oradan bədənin başqa yerlərinə təzədən yenidən, yenidən daxil olmasın. Bu tədbirə riayət edəndə adətən problem deməli, sağlamlığımız özümüzün əlindədir də. Gigiyena, birinci həqiqətən də gigiyenik qaydalara riayət etməliyik. Mütləq əlimizi tez-tez yumalıyıq. Hərdən deyirlər ki, əşi, bunları bilirik də. Hər dəfə eyni mövzunu eləyirsiniz. Nə bilim, nə. Bəli, Xəyam doktor da dedi, məsəl üçün Araz doktor da dedi ki, tibbi verilişlər çoxdur. Amma inandırım ki, sizi hər bir veriliş gedəndən sonra sizin o qədər suallarınız yaranır ki, və bizim bax, bu nömrə ki var burada görürsünüz. Bax, o nömrəyə o qədər sualları ünvanlayırsınız. Mən qalıram belə ki, deyirəm ki, bala, mən doktor deyiləm ki, doktora cavab ünvanlayaraq, doktor bütün suallarını siz cavablandıraq. Cərrahiyyə əməliyyatı, cərrahiyyə yolu ilə bu şəkərli diabet xəstələrini biz bu bəladan qurtara bilmərikmi, doktor? Yenə şəkərli diabetin tiplərində görə fərqli yanaşma var. Birinci tip dediyimiz insülindən asılı olan formalar bir mənalı şəkildə bunlar hər zaman insülin qəbul edəcək. Bunların hər hansı bir cərrahi əməliyyat eləyək, bundan qurtarsın şansı varmı? Bu nə ola bilər? Bir şey qeyd edək, bəzən nasos, insülin nasosları istifadə olunur, gündəlik inyeksiya şəklində özü vurduqlarını hazır bir dəri altı yerləşdirilir, proqramlaşdırılır, müəyyən aralıqlarına qana ifraz olunur. Belə bir şey var, bu əməliyyat deyil, dünyada da, Azərbaycanda da sıx istifadə olunan tip 1-lər üçün. Tip 1-lər üçün başqa nələr var? Bəzən tip 1-lərin çox pis kontrol olunan növü var, çox oynaq şəkərlər, deyək ki, qan şəkərləri saatlar içərisində dəyişir. Bir qan şəkəri 400 olur. Bir növ, heç bütün tədbirlərə baxmayaraq, insulinlə qan şəkərlərin kontrol altına ala bilmirik. Bunun bir tipində bir, belə deyək də, bir alt tipidir, birinci tipin. Bu qrup xəstələrdə bəzi cərrahi müdaxilələr nələr var? Yəni, gündəmdə olan dünyada bugün hal-hazırda üzərində işlər gedən mədəaltı vəz transplantasiyası da gündəmdədir. Bəzən görürsünüz ki, şəkəri yüksəkdir, amma bu insanın ürəyi əməliyyat olunmalıdır və yaxud da ki, hansısa bir orqan əməliyyat olunmalıdır, tərəddüd edir həkimlər. Məsələn, endokrinoloqlar gəlirlər, yoxlayırlar, şəkəri tənzimləyirlər. Çox elə xəstələr olub ki, elə əməliyyat masasında dünyasını dəyişib şəkərin birdən-birə yüksəlməsinə. Yəni, onu nəzarətdə saxlamaq da çətindir. Bax, bu cür xəstələrə necə yanaşırsınız, doktor? Əməliyyat təcili bir əməliyyatdırmı? Heç bir qan şəkəri yüksəkliyi heç təcili əməliyyat üçün əks göstəriş deyil. Deyək ki, xəstə mütləq əməliyyat olunmalıdır. O zaman şəkərini, təbii ki, bu ülkə endokrinoloqa düşəcək, ciddi nəzarətlə, xüsusi insulin infuziyası açmaqla, xüsusi prosedurlarla şəkərlərini endirmək, kontrola saxmaq mümkündür. Yəni, siz həmin məsəl üçün tutalım ki, əməliyyatda axıra kimi iştirak edirsiniz? Bəli, yəni, müəyyən protokollar var, bu əməliyyat gedişində anesteziologa bildirilir, anesteziolog özü nəzarət eləyir, təcili əməliyyatlar üçün. Yox, xəstədə planlı bir əməliyyat
nəzərdə tutulursa, deyək ki, xəstənin ötkəsində bir daşı var, şəkəri də var, ötkəsi çıxarılacaq. O zaman yaxşı olardı ki, öncədən şəkərləri bir stabilləşdirilsin. Bu bir alacaq 10 gün, 15 gün, 1 ay. Ondan sonra əməliyyata geçsin. Adətən bunu tövsiyə edirik. Yox, xəstəmiz təcili bir əməliyyat gündəmə gəlibsə, təbii ki, biraz daha sıx kontrolla əməliyyat olması lazımdır. Doktor, bir də var ki, məsəl üçün deyirlər ki, qanda sizdidir şəkər, bir də ayrıca sidikdə olan şəkər, hə? Onların o fərqi nədir? Biri başqa göstəricidir, digəri başqa. Bax, bunu istəyirəm anladasınız. Nə deməkdir bu? Hə, bir məsələdən uzaqlaşmadan bir şey tip 1-lər üçün deyim, bir də kök hücrə transplantasiyası qeyd olunur. Mədəaltı vəz. Bu üzərində araşdırılan yeni bir gələcəkdə inşallah ki bir üfüq açıq olan bir mövzudur. Belə deyək ki, yeni mədəaltı vəz kök hücrələri transplantasiya olunur. Qonşu Türkiyədə olunur, onlarla belə xəstə olguları var. Hansı qrup xəstələr? Yenə qeyd etdiyim kimi insulin müalicəsinə tabi olmayan xəstələr. Bunlarda tətbiq olunub. Bəzən olur, deyək ki, 6 ay, bəzi xəstələrdə 1 il insulin kənardan insulin ehtiyacı istifadəsinə ehtiyac olmur. Amma 1 ildən sonra yenə təkrar o hüceyrələr məhv olur, yenə xəstə əvvəlki halına dönür. Hal-hazırda yeni olan tip 1-lər üçün bunlardır. Bizim verilişimizdə çox peşəkar insanlar olur. Hansı ki, bizim verilişimizdən sonra həmin doktorlara müraciət edirlər və onun faydasını görürlər. Ona görə də mütləq nömrəmizi görürsüz, zəng edin, nə sualınız varsa biz əlaqələndirək. Xəyam doktor Respublika Müalicəvi Diagnostika Mərkəzində çalışır və burada siz 913, onu da istəyirəm aydınlasın. Məsəl üçün, mən bir adi vətəndaş 913-ü necə yığıram? Necədir? Telefonla. Hər hansı bir qarşısında 0 nəsə yığırıq. Birbaşa 913. Birbaşa 913 yığırsınız və bütün nə suallarınız varsa, nə sizi narahat edirsə, məsələn, həmin diaqnostika mərkəzi ilə əlaqə yarada bilərsiniz və əlaqə nömrələrində deyim, qələminizi götürün, yanınıza həmişə bax. Verilişimiz başlayan kimi mütləq qələm, kağız qoyun ki, bilin ki, nəsə sizin üçün maraqlı olacaq, qeyd edin. 012-530-90-29 050-229-81-90 bilirsiniz ki, Respublika Müalicəvi Diagnostika Mərkəzi Tiflis prospektində yerləşir, çox rahat yerdədir. Təki xəstələnməyin, amma yenə də xəstələnsəz mütləq peşəkar həkimlərə müraciət edin. Və gəlib çıxdıq yenə də o dəri zöhrəvi xəstəliklərə. Araz doktor, mən elə özümdən götürdüm, amma istərdim ki, siz də mənə bir müalicə yazasınız ki, mən günəşə qarşı necə mübarizə aparım? O boyda günəş harada, mən harada? Necə mübarizə aparım o günəşə qarşı ki, mən çox pis hiss edirəm özümü günəşdə və pörtürəm, qaşınma tutur və sonra aylar lazım olur ki, o bütün o prosesləri mən silim, təmizləyim müxtəlif mazlarla, həkimlər yazan mazlarla. Nə edim mən? Əgər sizdə indi ətraflı müayinə eləməmişik hələlik. Əgər sizdə günəş şüasından sonra, yəni insolyasiyadan sonra baş verirsə sırf bu şikayətdir, siz birinci növbədə günəş şüasından qorunmalısınız. Qoruyuram da, doktor. Bu necə deyərlər, olmazsa olmazdır. SPF, Sun Protection Factor, günəşdən qoruma dərəcəsi 30-dan daha yaxşılar ki, 50-dən yuxarı olan kremlərdən istifadə edəsiniz. O nədir elə? Kremlərin üzərində günəşdən qoruma əmsalı deyək və yaxud dərəcəsi deyək. İndi bir dəqiqə, bu məndə uşaqlıqdan deyil, ha? Sonradan əmələ gəldi. Uşaq vaxtı o qədər günəşin altında oynayırdım, heç bir təsiri yox idi. Amma sonradan, məsəl üçün, yaş ötdükcə gördüm ki, günəş məni sevmir nəsə. Şüaları ilə məni yandırır. Birinci növbədə bu. Birinci növbədə bu. İkinci növbədə saat 11-12 ilə 4 arası yaxşı olardı ki, yəni günəş zenitdə olarkən şualama daha mənfi təsir göstərdəriyə. Bu aralıqda birbaşa günəşin altında olmayasınız. Olmuram, doktor. Günəşdən qorunasınız. Onu qoruyuram. Sadəcə nə məsləhət görərdiniz ki, məsəl üçün, nəsə doğrudan deyilə mənə həkim yazan mazlardan istifadə edim, yoxsa necə? Yəni bu keçməyəcək məndən, eləmi? Ola bilsin ki, yox. Çox sağ olun, necə sevindirdiniz məni, doktor. Təəssüflər olsun. Ola bilsin ki, yox, mətələsən elə ömrün axırına kimi də günəşlə mübarizə aparacaqsınız. Əslində, həyat mübarizədir. Biz indi burada biraz gülməli bir şey, bir situasiya yaratdıq ki, o bədbinləşməyək, xəstəliyə qarşı mübariz olaq və həmişə onu bilirik ki, əgər bu xəstəlik bizdə varsa ömrümüzün sonuna kimi, biz insulindən asılı ola bilərik, ömrümüzün sonuna kimi doktor demiş ki, mən mask çəkməliyəm və yaxud da ki, hansısa preparat qəbul etməliyəm, ona görə də mübariz olmalıyıq və insan doğrudan da, belə deyək də, özünün daxilində, hə, xəyam doktor, formalaşdırmalıdır.
mən yaxşı olacam. Mən təşəkkür edirəm sizə, amma bu kameraya baxın və xəstələrinizə, öz sahənizdə olan xəstələrinizə ürək sözlərinizi deyin. Buyurun. Çox təşəkkürlər Vətən xanım, bizə fürsət verdiniz, ən azından xalqımız üçün çox önəmlidir, xəstələrimiz üçün çox önəmlidir. Yeri gəldikcə çalışırıq hər yerdə xəstələrimizə maarifləndirici tədbirləri görək. Nəyə gedirməksə, hər zaman onlara sağlam olmağı arzu edirik. Ramazan ayındayıq, izləyicilərimizə Ramazan ayı mübarək olsun. Diabetdən çox danışdıq, Ramazan ayında diabet xəstələri oruz tuta bilərlərmi, deyirlərmi, mütləq bunu bir şeyə qeyd edin vaxtımızın məhdudiyyətinə nəzər alaraq, həkimlərindən mütləq məsləhət alsınlar, bu məsləhətlərə görə davransınlar. Yəni, mən oruz tuta bilərəm və ya bilmərəm, öz başlarına qərar verməsinlər. Amma insulin qəbul edə bilərlər, eləmi oruz tutan adətən, insanlar? Adətən, bir nöqtəyədən qısaca deyirək, insulin alan xəstələrdə oruz tutmalarını çox tövsiyə etmirik. Təqibdə olduqları həkimləri ilə məsləhət alsalar, daha doğru, daha geniş məlumat verirlər. İnşallah gələcəkdə də biz danışarıq mövzularda. Sadəcə insulin alanlarda çox tövsiyə etmirik. Və əlbəttə ki, doktor ilə düz qeyd etdi Xəyyəm doktor ki, orucluq ayda qidanıza mütləq fikir verin ki, heç olmasa allergik göstəricilər olmasın, hə, doktor arası? Nə deyirsiniz, məsləhət verin? Pasiyentlərimizə və pasiyentimiz ola biləcək təki olmasınlar, ilişkin xəstələnməsin şəxslərə demək istəyirəm ki, dermatoloji dərləri ilə bağlı problemlər olduqda sadə bir şey, dermatologa müraciət eləsinlər. Bu, ilkin şərtdir. Bu, onların xəstəliklərinin sağalmasının ilkin təminatıdır. Çünki Azərbaycanda təəssüflə olsun belə bir tendensiya var ki, dəri problemləri ilə tibbi təhsili, dermatoloji təhsili olmayan, amma tibbi təhsili olan şəxslərdə məşğuldur. Heç bir tibbi təhsili olmayan, orta tip təhsili olan şəxslərdə məşğuldur. Müxtəlif salonlarda, estetik mərkəzlərdə, falanlarda hər yerdə dəri xəstəliklərin müalicəsində məşğul olurlar. Bu da son nəticədə çox pis nəticələrə gətirib çıxarır. Ona görə ilk növbədə dermatologa müraciət etmək və dermatologun konsultasiyasını almaq lazımdır ki, sizə heç olmasa düzgün istiqamət verilsin. Hansı dermatologu seçmək hər bir kəsin şəxsi bir seçimidir. Amma ilk növbədə müraciət edən şəxsdən soruşun ki, sizin ixtisasınız nədir? Nədir? Sizin ixtisasınız nədir? Birinci, bu sualdan başlamaq lazımdır. Bəli. Bu, həmin xəstəliyin müvəffəqiyyətlə müalicə olunmasının ilkin açarıdır. Bir dənə də xırda haşiyə, bayaq genetik xəstəliklərdən danışdıq, təbii genetika çox mühüm rol oynayır xəstəliklərdə, amma bir kənara çıxmalar istisnalar da var. Məsələn, hal-hazırdakı müalicə metodikaları ilə sızana xəstəliyi tam müalicə olur. Olur, aha. Lap yaxşı. Xüsusi bir əks göstəriş falan yoxdursa müalicə üçün tam müalicə olur. Mən sizə təşəkkür edirəm və hər iki bizim gözəl həkimlərimiz oruçluqdan dedi, mən əvvəldə qeyd etmədim. Niyə? Çünki fikirlərimi sonluğa saxladım. Bəli, çox gözəl bir ayda yaşayırıq, hal-hazırda müqəddəs Ramazan ayıdır. Ramazan ayınız mübarək, tutduğunuz oruç. Dualarınız qəbul olsun, hamısı. Və xahiş edirəm ki, o dualarda elə ailəmizə, özümüzə, bizim o gözəl gül balalarımıza sağlıq diləyək. Sağlamlıqdan gözəl həyatda heç bir nemət yoxdur. Hər şey deyirəm də, gəldi gedər də, amma sağlamlıq gəlir o gedəndə onu tutub saxlamaq qeyri-mümkündür. Lady Sharm. Bu, bizim gözəl xanımlarımızın ən sevdiyi mağazalar şəbəkəsidir. Bəli, gedirsiniz, əziz xanımlar, yay fəsli başlayıb, artıq yaydır, istidir və yay kolleksiyaları artıq satışdadır. Rəngarəng, rəngbərəng, nə ürəyiniz istəyir? Orada gözəl libaslar, ona uyğun, nə bilim, ayaqqabılar, çantalar, hamısı sizin ixtiyarınızdadır. Gidin zövqünüzə görə orada xanımlar sizə seçim etməyə yardımcı olacaqlar. Lady Sharm, təşəkkür edirəm. Bizim verilişimiz bilirsiniz, hamı bilir artıq. Heç mən deməyə ehtiyacım yoxdur. Amma yenə də qeyd etmək istəyirəm ki, Kare Mebel Salonu Babək Prospekti 50-də yerləşir. Həmişə sağlam olun, həmişə gözəl olun, həmişə özünüzü qoruyun, ailənizi qoruyun. Gözəl ailə, sağlam ailə bu cəmiyyətimiz üçün yararlıdır. Salamat qalın.